Azərbaycanın mədəniyyət beşiyi, Qarabağın baş tacı qədim Şuşa yenidən işıq saçır. Bir neçə gün əvvəl Xarı Bülbül Festivalı ilə böyük qələbənin və qayıdışın təntənəsini yaşayan Şuşamız işıqlandırılır. Artıq Şuşada işıqlar daimi və daha gür yanacaq. Bərpa işlərinin davam etdiyi şəhərdə yeni yarımstansiya istismara verilib. 110 kilovoltluq yeni yarımstansiya Şuşanın Azərbaycanın ümumi enerji sisteminə qoşulması, şəhərin etibarlı, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz edilməsi üçün böyük əhəmiyyət daşıyır. Şəhərin girişində tikilən yarımstansiya müasir avadanlıqlarla təchiz edilib. Məsafədən idarə olunan SCADA dispetçer idarə etmə sisteminə qoşulmaqla tam rəqəmsallaşıb. Şuşa yarımstansiyası yaxın məsafədə olan Şükürbəyli yarımstansiyasından iki dövrəli variantda 110 kilovoltluq xətlə qidalanır. Hal-hazırda burada 2 ədəd 25 megavolt amper gücündə transformator çalışır. Şuşa şəhərinin özünün tam elektrik enerjisi ilə təchiz olunması və eyni zamanda gələcək perspektivanı nəzərə almaqla, yəni gələcəkdə əlavə yüklər qoşulmaları nəzərə almaqla təyin olunmuşdur. Eyni zamanda Şuşa yarımstansiyasının sistem əhəmiyyəti ondan ibarətdir ki, biz hal-hazırda Şuşa yarımstansiyasında 2 ədəd ehtiyat yuva quraşdırmışıq. Gələcəkdə bu yarımstansiya Laçın şəhəri ilə də əlaqələndiriləcək. Dairəvi sxem vasitəsilə Qarabağın enerji təhlükəsizliyi təmin olunacaq. Bundan əlavə də bizim hal-hazırda Kəlbəcər rayonunda 135-10 kilovoltluq yarımstansiya tikilir və biz Daşkəsəndən Kəlbəcər istiqamətinə 2 dövrəli variantda 110 kilovoltluq xətt çəkirik. Və bu xətt bitdikdən sonra, bu yarımstansiya gərginlik verildikdən sonra biz Kəlbəcər yarımstansiyası ilə deməli, Laçın şəhəri arasında Qoşasu adlanan bir yarımstansiya da tikiləcək. Hansı ki, bunun ərazisi də müəyyən qədər enerji tələbatı var. Və bundan sonra biz həmin Kəlbəcər yarımstansiyasını Qoşasu deməli, yarımstansiyası vasitəsilə birbaşa Laçın şəhərinə əlaqələndirəcək. Onu da deyək ki, Füzulidəki Şükürbəli yarımstansiyasından Şuşaya 110 kilovoltluq 2 dövrəli elektrik xəttinin çəkilişi fasiləsiz, növbəlilik prinsipi ilə çox qısa vaxtda icra edilib. 75 kilometrlik xəttin trassası 45 kilometr məsafədə minalardan təmizlənib və işlər dumanlı, qarlı, yağışlı, küləkli hava şəraitində keçilməsi çətin olan avadanlıq və texnikanın hərəkəti məhdudlaşan dağlıq, meşəlik relyefdə aparılıb. Füzulinin Şükürbəli, Xocavəndin Böyük Dağlar, Şuşanın Daşaltı kəndindən keçən yüksək gərginlikli hava xəttinin 25 kilometr məsafəsi isə sıx meşəlik və yolsuzluq şəraitində inşa edilib. Energetiklər 30 ilin həsrətində olduqları Şuşa şəhərini elektrik enerjisinin çəkilməsi üçün əllərinə gələni etdilər. Hətta mənim xatirimdə o vaxtı danışırdılar ki, demək Şuşa elektrik veriliş xətti çəkən işçilər, əməkdaşlar növbəli iş prinsipi əsasında işləyirdilər. Onlar növbəli iş prinsipi əsasında növbələr bitən vaxtı hətta yəni dincəlməyə belə getmirdilər. Yəni istəyirlər ki, iş daha tez qurtarsın və məhz bu səbəblərə görə də rekord bir göstərici alındı. 75 kilometrlik 110 kilovoltluq Şuşa xətti cəmi 73 gün müddətinə istismara verildi. Və budur, Şuşanın işıqları yanır. Bir daha sönməmək üçün.